Mirzə Fətəli Axundov adına Milli Kitabxanada isə Azərbaycan Tərcümə Mərkəzinin yeni nəşri tanınmış gürcü şairi Bağater Arabulinin Gündüz Yuxuları adlı şeirlər kitabının təqdimatı olub. Gürcü poeziyasının parlaq nümunələrini əks etdirən Gündüz Yuxuları adlı kitaba şair Bağater Arabulinin lirik etüd fraqmentlər, mənzum hekayə və pritça üslubunda qələm aldığı şeirləri daxil edilib. Şeirləri dilimizə Gürcüstanda yaşayan şair tərcüməçi Allahverdi Təkləli çevirib. Azərbaycan Dövlət Tərcümə Mərkəzinin İdarə Heyətinin sədri Afaq Məhsud bildirib ki, rəhbərlik etdiyi mərkəzin qarşısında duran əsas vəzifələrdən biri də Azərbaycan ədəbiyyatının xaricdə tanıdılması ilə bərabər, eyni zamanda Azərbaycan üçün dünya ədəbiyyatına bir pəncərə açmaqdır. Bu yöndə Azərbaycan Dövlət Tərcümə Mərkəzi çox geniş layihələr həyata keçirir. Bugünkü tədbir həmin layihələrin davamıdır. Gürcüstan, Azərbaycan ədəbi əlaqələrinin tarixi çox qədimdir. Hələ Sovet dövrlərindən başlayaraq bu xalqlar bir-birinin ədəbiyyatına, mədəniyyətinə həmişə qonşu xalq kimi, qonşu millət kimi maraq göstərmiş və müxtəlif səbkələrdə, müxtəlif səviyyələrdə ədəbiyyatlarını bir-birinə tanıtmışlar. Və bu tədbirdə həmin ənənənin davamıdır. Mənə belə gəlir ki, bu xalqların ədəbiyyatının, mədəniyyətinin yaxınlaşmasında rolu böyük olacaq. Tədbirdə millət vəkilləri Akademik Nizami Cəfərov və yazıçı Aqil Abbas, Gürcüstanın ölkəmizdəki səfiri Zürab Pataradze, Türkiyə Avrasiya Yazarlar Birliyinin baş direktoru Yaqub Ömərovlu, Türkiyənin Azərbaycandakı səfirliyinin mədəniyyət müşaviri İrfan Çiftçi və digərləri kitabla bağlı fikir və mülahizələrini söyləyiblər. Son illər qarşılıqlı tərcümə işinin xeyli fəallaşmasını ümid verici hal kimi dəyərləndiriblər. Bizim siyasi, iqtisadi və humanitar sahələrdə əlaqələrimizlə yanaşı, mədəniyyət sahəsində mənəvi əlaqələrimizin, münasibətlərimizin mühüm tərkib hissəsidir. Yazıçılar, şairlər, incəsənət xadimləri arasında əlaqələr çox vacib amildir. Bu il bizim üçün çox vacib bir ildir. Çünki Azərbaycanın Gürcüstanda, Gürcüstan isə Azərbaycanda mədəniyyət günləri təşkil olunacaq. Düşünürəm ki, belə tədbirlər, şair və yazıçılarla görüşlər ölkələrimiz arasında əlaqələri daha da möhkəmləndirir. Mənim üçün çox sevindirici və xoş bir gündür ki, burada kitabın təqdimatı keçirilir. Azərbaycan Tərcümə Mərkəzində kitaba ön söz yazan Ali Müstəm Kəmala və tərcüməçi Allahverdi Təşləliyə minnətdarımı bildirirəm. Çünki kitabın tərcüməsi çox yüksək səviyyədə orijinala yaxın olunub. Mən Gürcüstan-Azərbaycan arasında ədəbi münasibətlərin davamlı olmasını istəyirəm. Tədbirdə vurğulanıb ki, tərcümə üçün yalnız dili bilmək kifayət etmir. Allahverdi Təkləli həm gürcü dilini yaxşı bilir, həm də gürcü insanının poetik ruhunu mükəmməl hiss edir. O, Arabuli poeziyasında misraların intonasiyasını, obrazların ilkin təravətini və zərifliyini qoruyub saxlamaqla bu maraqlı gürcü şairinin xarakterini verə bilib. Mənsur Həsənov, Talih Yolçuyev, Təran Əziyyətzadə, Mədəniyyət Xəbərləri.